Müğənni İradə İbrahimova açıqlaması ilə marağa səbəb olub. Qonaq canlı verilişinə qatılan sənətçi Azərbaycan mətbəxini çox sevdiyini, buna görə də buradan Türkiyəyə ət, çay apardığını bildirib. Azərbaycan mətbəxinin dadı, ləzzəti heç bir yerdə yoxdur. Mən buradan İstanbula ərzaq aparıram. Bişirirəm, buradakı kimi ləzzətli olmur. Ət, çay aparıram. Yenə də buradakı kimi ləzzətli olmur. Deyirəm ki, su da aparım. Aparıcı Xoşqədəm Hidayət qızının ağır vəziyyətdə olan xəstənin yalnız təbibin icazə verdiyi özəl klinikalarda anji oluna bilməsi ilə bağlı tənqidi paylaşımından sonra qurum məsələ ilə bağlı açıqlama yayıb. Tibbi ərazi bölmələrini İdarəetmə Birliyinin məlumatında bunlar qeyd olunub. Əhalinin sağlamlığının qorunması haqqında qanuna əsasən təcili və təxirəsalınmaz tibbi yardım zamanı vətəndaşa dərhal tibbi xidmət göstərilir. Səhhətində narahatlıq hiss edən şəxsin tibb müəssisəsinə yaxınlaşdıqda şəxsiyyət vəsiqəsini qeydiyyatçıya təqdim etməsi kifayətdir ki, ona tibbi xidmət göstərilsin. İcbari Tibbi Sığorta Fondunun vəsaiti hesabına tibbi xidmətlərin göstərilməsi üçün göndəriş vərəqələrinin verilməsi qaydasına da əsasən təcili tibbi yardım zamanı özəl tibb müəssisəsində göndəriş vərəqəsi tələb olunmur. Bu zaman vətəndaş özəl tibb müəssisəsində göndəriş vərəqəsi olmadan icbari tibbi sığortaya daxil olan tibbi xidmətlərdən xidmətlər zərfi çərçivəsində yararlana bilər. Pasiyent özəl tibb müəssisəsinə təcili tibbi yardımın göstərilməsi ilə bağlı göndəriş olmadan müraciət etdikdə, özəl tibb müəssisəsi e-təbib elektron informasiya sistemində göndərişlər modulu üzərində elektron sorğu göndərir. Hər ayın sonu ekspertiza nəticəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tibbi xidmətin icbari tibbi sığorta üzrə xidmətlər zərfinə daxil olduğunu, dövlət tibb müəssisəsində göstərilməsinin mümkünlüyünü və təcililik dərəcəsini qiymətləndirərək tibbi xidmətin göstərilməsi barədə qərar verir və özəl tibb müəssisəsinə elektron bildiriş göndərməklə məlumatlandırır. Tibbi xidmətlər zərfinə daxil olduğu təqdirdə və təcililiyi təsdiqləndiyi halda göstərilən xidmətin dəyəri özəl tibb müəssisəsinə agentlik tərəfindən ödənilir. Məlumat üçün bildirək ki, vətəndaşlara icbari tibbi sığorta hesabına tibb xidmətləri təbibin tabeliyindəki dövlət tibb müəssisələrində və Səhiyyə Nazirliyinin tabeliyindəki elmi tədqiqat institutları və mərkəzlərində göstərilir. Tibbi xidmətin sözü gedən tibb müəssisələrində göstərilməsi mümkün olmadıqda vətəndaş agentliklə müqaviləsi olan özəl tibb müəssisələrində xidmətdən istifadə etmək üçün göndəriş vərəqəsi ilə təmin olunur.